Təxminən bir həftəyə 2023 bitmiş olacaq və bu il ərzində onlayn iş modelləri haqqında bu kanala onlarla video çəkmişəm. Həmin videoları izləyib onlayn iş modelləri haqqında məlumat alanlar, həmin iş modellərinə başlayanlar və gəlir qazananlar da olub. Amma müəyyən bir qisim var ki, həmin videoları izləyib, amma heç bir hərəkət eləməyib. Ona görə də məhz bu videoda sizə 2024-cü ildə, yəni yeni ildə başlaya biləcəyiniz 7 ən yaxşı iş modelindən bəhs edəcəm və həmin iş modelləri haqqında ümumi məlumat verəcəm. Burada heç bir fərq yoxdur. Siz tələbə də ola bilərsiniz, maaşlı bir işdə də işləyə bilərsiniz. Harada olursunuzsa olun, hansı işdə işləyirsinizsə işləyin, bu iş modelləri haqqında məlumat alaraq həmin iş modelləri vasitəsilə özünüzə bir gəlir mənbəyi yarada bilərsiniz. Elə isə ilk iş modeli olan YouTube Automation-dan başlayaq və videonun sonlarına yaxın heç adını belə bilmədiyiniz iş modellərindən bəhs edəcəyik. YouTube Automation ümumilikdə YouTube kanalı açıb həmin videoları paylaşaraq YouTube kanalınızı monetizasiya etməkdir, yəni bunlardan pul qazanmaqdır. Amma burada dediyimiz şey bundan ibarətdir ki, məsələn biz Azərbaycanda YouTube kanalı açanda Azərbaycanda 1000 izləmə başına gələn gəlir daha az olur, nəinki Amerikada və yaxud başqa ölkələrdə. Ona görə də bu YouTube Automation-ın məqsədi ondan ibarətdir ki, biz kanallarımızı xarici ölkələr üçün açırıq, yəni oradakı insanlara xitab etmək üçün açırıq və daha sonra həmin kanallara videoları da süni zəkalar vasitəsilə araşdıraraq hazırlayıb yükləyirik və bir növ YouTube-u avtomatlaşdırmış oluruq. Yəni süni zəka ilə videolar hazırlayırıq, kanala yükləyirik və kanal artıq monetizasiya olanda bu bir pul maşınına çevrilir və elə adı da bundan gəldiyinə görə adı YouTube Automation-dır. Bu iş modelinin üstün cəhəti ondan ibarətdir ki, heç bir əlavə sərmayə və təcrübə tələb eləmir, amma sizdən tələb olunan tək şey vaxt ayırıb videolar hazırlamağınız və onları yükləməyinizdir. Məsələn, əgər tələbəsinizsə bu iş modelindən istifadə edə bilərsiniz, çünki normalda tələbə olduğunuz müddətdə boş vaxtınız çox olur. Növbəti bəhs eləmək istədiyim iş modeli və məncə yeni başlayanlar üçün ən yaxşı ola biləcək iş modeli drop servicing adlanır. Yəni drop servicing bir başqa xidmətləri özünüz görmədən başqa insanlara gördürməkdir. Yəni müştərilərlə xidmət görən insanlar arasında bir əlaqə qurmaqdır. Məsələn, tutaq ki, hər hansı bir biznesin qrafik dizayn xidmətinə ehtiyacı var. Tutaq ki, onlar loqo düzəltmək istəyirlər və siz də həmin şəxslərlə əlaqə saxlayırsınız. Deyirsiniz ki, biz sizə loqo hazırlaya bilərik. Daha sonra onlarla müəyyən qiyməti və sair şeyləri danışdıqdan sonra başqa bir freelance işləyən qrafik dizaynerə həmin loqonu hazırladıb göndərirsiniz. Yəni məcbur deyilsiniz ki, qrafik dizayner olasınız ya da video editor olasınız və gördüyünüz işi, yəni təklif etdiyiniz xidməti görmək məcburiyyətində deyilsiniz. Sadəcə siz müştəri tapmaq məcburiyyətindəsiniz və müştəri tapandan sonra artıq həmin müştərini freelancer vasitəsilə işlərini görüb onlara təhvil verəcəksiniz. Bu iş modelinin üstün cəhəti ondan ibarət ki, yenə heç bir sərmayə və başqa şeylər tələb eləmir, təcrübə də tələb eləmir hətta, amma bundan əlavə bu iş modeli də yenə vaxt verəcəyiniz bir iş modelidir. İnsanlarla əlaqəniz yaxşı olmalıdır, müştərilərlə danışanda onları ikinə ayırma bacarığınız olmalıdır. Ona görə də bu iş modelini yenə tələbələr istifadə edə bilər və yaxud əgər maaşlı bir işdə işləyirsinizsə, müəyyən bir vaxtınızı buna ayıraraq istifadə edə bilərsiniz. Amma yeni başlayanlar üçün mükəmməldir, çünki bayaq da dediyim kimi heç bir əlavə sərmayə, şirkət, başqa şeylər tələb eləmir. Elə drop demişkən, dropshippingdən bəhs eləməmək olmaz təbii ki, çünki keçdiyimiz 3-4 ilin demək olar ki, ən məşhur onlayn iş modellərindən biridir. Dropshipping, drop servicing məntiqi ilə hər hansı bir məhsulu birbaşa özünüz sahiblənmədən, yəni anbarınıza gətirib toplu şəkildə alıb saxlamadan başqa insanlara satmaqdır. Məsələn, tutaq ki, siz Çindən və yaxud başqa hər hansı bir yerdən bir məhsulu Amerika bazarına ya da Türkiyə bazarına satmaq istəyirsiniz, onda dropshippingdən istifadə edə bilərsiniz. Bunun üstün cəhətləri bundan ibarətdir ki, biz birbaşa məhsulu özümüzə almadan, yəni gətirmədən həmin məhsulun nə dərəcədə rəğbət görəcəyini və nə dərəcədə satıldığını bilirik. Məsələn, hər hansı bir məhsulu yoxlamaq istəyəndə çox güman ki, həmin məhsulu reklamlar vasitəsilə ya da başqa şeylərlə yoxlayırıq və əgər həqiqətən satışlar olursa və təxminən 50-60 sifarişə gəlirsə, onda birbaşa Çindən özümüzə toplu şəkildə alırıq, hətta daha ucuz alırıq və artıq stoklu ticarətə keçmiş oluruq. Yəni dropshipping əslində stoklu ticarətin ilk mərhələsidir və bu mərhələdə də biz maksimum şəkildə xərclərimizi qısırıq, sadəcə məhsulları yoxlamağa çalışırıq ki, hansı məhsul bizə gəlir gətirəcəksə, həmin məhsulu toplu şəkildə gətirək. Yeni başlayanlar üçün əslində o qədər də əlverişli bir şey deyil, çünki dediyim kimi burada reklam xərcləri, şirkət xərcləri, ödəmə alma və sair kimi məsələləri var, amma müəyyən bir büdcəniz varsa, 800 dollar, 700 dollar, hətta 500 dollar kimi bir büdcəniz varsa, digər o reklamların ucuz olduğu bazarlarda bunu yoxlamaq mümkündür. Üstəlik demək olar ki, artıq dropshipping haqqında o qədər çox məlumat var ki, o qədər çox kurs var ki, rahatlıqla istədiyiniz məlumata çata bilərsiniz. Hətta bizim də hazırladığımız bir kurs var ki, pulsuz şəkildə hər həftə demək olar ki, bu bölümlər yayımlanır. Bu bəhs edəcəyim iş modelini isə bəlkə də heç eşitməmişsiniz, bəlkə də haqqında az məlumatınız var. Çünki bəhs edəcəyim iş modeli SaaS-dır. SaaS-ın açılışı Service as a Software
software deməkdir. Yəni xidmətləri biz proqram şəklində, yəni əplər şəklində satışa çıxarırıq. Buna belə bir misal göstərmək olar. Tutaq ki, bizim qrafik dizayn xidmətinə ehtiyacımız var idi və Canva bunu software şəklində, yəni bir proqram şəklində bizim önümüzə çıxdı. Artıq Canva-nın proqramında, Canva-nın saytında rahatlıqla dizaynlar edə bilirik və bu bizim işimizi asanlaşdırır. Eləcə də məsələn Shopify da bir SaaS nümunəsidir. Məsələn, bizim online satış eləmək üçün mağaza qurmamıza ehtiyac var. Həmin mağazada ödəmə yöntəmlərini qurmağa ehtiyac var. Daha sonra həmin mağazanın mail sistemlərini, tracking sistemlərini və hər şeyi qurmağa ehtiyacımız var. Amma Shopify bunun hamısını bir yerə gətirib və onu SaaS şəklində, Shopify proqramı şəklində, Shopify saytı şəklində bizim önümüzə çıxarıb və insanların dropshipperlərin 90%-dən çoxu bundan istifadə edir. Burada önəmli məqam bundan ibarətdir ki, SaaS iş modeli sizə davamlı bir gəlir gətirəcək, hətta üzərinə şirkətlər qura biləcəyiniz bir iş modelidir. Amma burada da təbii ki, həmin o yaradığınız SaaS-ın background-unu, yəni kodlaşdırmasını və sair kimi şeyləri həyata keçirəcək insanlara ehtiyacınız var. Ona görə də əgər bu kodlaşdırma işlərinə və ya xo proqram qurma, proqram inkişaf etdirmə işlərinə marağınız varsa, ya da ətrafınızda dostlarınız varsa, bu kimi şəxslər varsa, onlarla birləşib bir komanda yaradaraq belə bir SaaS modelləri yarada bilərsiniz. Növbəti və sevdiyim iş modeli SMM adlanır. Bu haqda müxtəlif videolarda bəhs etmişəm, kanalımda da bu haqda videolar var və bu iş modelinin məntiqi bundan ibarət ki, SMM, yəni sosial media marketing agency olaraq gedir. Bayaq bəhs etdiyim şəkildə tutaq ki, siz insanların xidmətlərini freelancerlar üzərindən görə bilirsiniz. Məsələn, hər hansı bir biznes deyir ki, mənim video hazırlayanlara ehtiyacım var, yəni montajçılara ehtiyacım var. Siz həmin bizneslə işi bağlayırsınız və bağladıqdan sonra freelancerlara taparaq o videoları montaj etdirə bilirsiniz. SMM iş modelində bayaq bəhs etdiyim xidmətlərin daha geniş formasında, yəni bu işi artıq agentlik formasına gətirib çıxarmış olursunuz və tərkibinizdə çoxlu başqa xidmətlər, məsələn, sosial media xidmətləri, video xidmətləri, qrafik dizayn xidmətləri, copywriting xidmətləri, bəlkə də Google Ads xidmətləri, web dizayn xidmətləri və hər şey olur. Nəticədə yəni bu xidmətləri sizin özünüzün eləməyə ehtiyac yoxdur. Sadəcə siz müştəri tapın, daha sonra bir dənə freelancer tapın, həm onları birləşdirin, yəni əlaqələndirin və layihəni gördükdən sonra da müştəriyə təqdim edin. Bu iş modeli yeni başlayanlar üçün yaxşıdır, amma biraz vaxt ala bilər və çətin ola bilər. Niyə? Çünki burada müştəri tapmaq biraz vaxt alır və həm müştərilərlə işi bağlamaq vaxt alır. Bəzi müştərilər geri dönüş eləmir, bəzi müştərilər yolun yarısından qayıdır və ona görə də sizin əsəblərinizi biraz çorlaya bilər. Elə SMM-dən bəhs etmişkən, yəni sosial media agency-dən bəhs etmişkən, AI agency-dən, yəni bu iş modelindən bəhs etməsək olmazdı. Bildiyimiz kimi, keçdiyimiz il ərzində süni zəka həyatımıza çox böyük bir şəkildə daxil oldu və qısa müddət ərzində yüzlərlə süni zəka aləti ortaya çıxdı. Xüsusilə də ChatGPT-dən sonra artıq hara baxırıq, süni zəkalarla doldu. Ona görə də bu süni zəkanı bir avantaja çevirmək lazımdır. Bunun da yolu AI agency-dir. AI agency bayaq dediyim kimi bəzi xidmətləri artıq AI vasitəsilə həyata keçirməyi hədəfləyir. Məsələn, tutaq ki, bəzi insanların hər hansı bir copywriting xidmətinə ehtiyacı var. Bu xidməti AI tərəfindən həyata keçirə bilərsiniz. Bunu ChatGPT də yaxşı bacarır, başqa proqramlar da var, amma ən yaxşısını ChatGPT edir. Mən düzdür, çox sadə bir şeydən bəhs etdim, amma əsas məntiq bundan ibarətdir. Biznesləri tapırsınız, həmin bizneslərin problemlərini tapırsınız və həmin problemləri avtomatlaşdıran ya da həyata keçirən AI-lər, yəni süni zəkalar tapırsınız. Burada artıq sizin işçiniz süni zəkalar olmuş olur, hər hansı bir freelancer olmuş olmur. Ona görə də həmin süni zəkalar pulsuzdursa lap yaxşı, işi pulsuza gətirmiş olursunuz. Yox, pulludursa aylıq müəyyən bir miqdarda təbii ki onlara pul ayırmaq lazımdır. Bu iş modeli də yeni başlayanlar üçün hətta 2024-də məncə ən yaxşı iş modellərindən biri olacaq. Ona görə də indidən maraqlansınız və başlasanız yaxşı olar. Və son olaraq bəhs edəcəyim iş modeli təbii ki tradingdir. Çünki 2023 olsun, 24 olsun, 25 olsun, hansı il olur olsun bu iş modeli gündəmdən düşməyəcək məncə. Tradingi məncə hamı bilir, amma bilməyənlər üçün izah edeyim ki, trading vasitəsilə siz beynəlxalq bazarda müxtəlif valyutaları, metalları və başqa şeyləri alım-satım edərək pul qazana bilərsiniz. Məsələn, ən düz məntiqlə düşünsək, siz əgər hər hansı bir valyutanı almışsınızsa, həmin valyutanın qiyməti qalxdıqda siz pul qazanmış olacaqsınız. Bu iş modelini yeni başlayanın heç kəsə tövsiyə eləmirəm, çünki yetərincə riskli bir iş modelidir və xüsusi şəkildə bu iş modelini hazırlaşmaq lazımdır və yaxud kurs almaq lazımdır. Mənim bu sahədə tövsiyə edə biləcəyim tək kurs Azərbaycan Trading Akademidir və əlaqə məlumatlarını da Instagramlarından və yaxud WhatsApplarına ala bilərsiniz. Beləcə bu videoda sizə özümüzə gələn ildə başlaya biləcəyiniz 7 ən yaxşı iş modelindən bəhs elədim. Təbii ki, siyahıda yeniliklər olanda yeni iş modellərini də əlavə eləmiş olacağıq. Hələ isə bu qədər, özünüzə yaxşı baxın.